Heydər Əliyev ili çərçivəsində Mingəçevirdə Heydər Əliyev və Azərbaycançılıq məfkurəsi mövzusunda tədbir keçirilib. Ulu öndərin Azərbaycan xalqı və dövləti qarşısındakı xidmətləri minnətdarlıqla qeyd edilib. Bildirilib ki, 2023-cü ilin Heydər Əliyev ili elan olunması dahi şəxsiyyətin misilsiz xidmətlərinə, eləcə də Azərbaycanın müstəqilliyinin qorunub saxlanılması, hazırki inkişaf səviyyəsinə gəlib çıxmasında müstəsna roluna geniş nəzər salınması baxımından əhəmiyyətə malikdir. Çıxışlarda ulu öndərin tarixi şəxsiyyət olmaqla bərabər tarixi yaradan şəxsiyyət olduğu da bildirilib. Müstəqil Azərbaycanın Heydər Əliyevin şah əsəri olduğu diqqətə çatdırılıb. Dahi şəxsiyyətin ideyalarının gələcəkdə də milli dövlətçiliyimizin inkişafına xidmət edəcəyi bildirilib.